dövlət başçısının tapşırığına əsasən icra olunan layihə çərçivəsində məcburi köçkünlərin məskunlaşdığı qəsəbələrə su mənbəyindən 400 mm diametrli polietilen borularla magistral su kəməri çəkilir. İşlər bu ay ərzində tamamlanacaq. Biz bu layihənin icrasının may ayında başlamışıq. Hal-hazırda işlərimizin 90%-dən çoxu görülübdür. Xəttimizin uzunluğu 15 kilometrdir. İyul ayında biz işimizi təhvil verəcəyik. İnsanlar bu xəttdən istifadə edəcəklər. 2019-cu ilin dövlət investisiya layihəsi çərçivəsində Biləsar rayonu ərazisində Cəbrayıl rayonuna məcburi köçkünlər üçün salınmış 5 qəsəbənin su təchizatının yaxşılaşdırılması məqsədi ilə yeni magistral su kəmərinin tikintisi yekunlaşmaq üzrədir. Bu xətt istismara veriləndən sonra tez-tez qəzaların baş verdiyi köhnə xətt ləğv olunacaq və bununla da həmin qəsəbələrdə yaşayan 7000 sakinin dayanıqlı içməli su təchizatı təmin olunacaq. Sakinlər də bildirirlər ki, görülən işlər su təchizatındakı problemlərin aradan qaldırılmasına kömək edəcək. Şoran torpaqlar olduğu üçün bu su kəmərlərində tez-tez problemlər yaranırdı, deşilirdi, sularımız kəsilirdi. Bugün nəhayət o su kəmərləri yenidən dəyişdirilib. Dəyişdirildiyi üçün biz artıq rahat içməli su ilə təmin olunacağıq və ondan rahat istifadə edə biləcək. Bunun üçün də möhtərəm prezidentimizə Cəbrayıl köçkünləri adından öz dərin təşəkkürümüzü bildiririk. Bu su kəmərlərinin dəyişilməsində, çəkilməsində prezidentimiz cənab İlham Əliyevin çox böyük xidmətləri var. Bunlara böyük təşəkkürümüz var. Ona görə ki, biz qaçqınlara həmişə yaxında köməklik eləyir. Biz qaçqınları heç bir vaxt yaddan çıxartmır. Qeyd edək ki, 4600 ədək ailənin yaşadığı 11 qəsəbədən ibarət Cəbrayıl məcburi köçkün şəhərciyində içməli su layihəsi mərhələlərlə həyata keçirilir. İndiyə qədər 6 qəsəbənin su sistemi yenilənib. Bu məqsədlə subartezyan quyuları qazılıb. Quyu zonasında tutumu 4000 kubmetr olan 2 su anbarı tikilib. 12 kilometr magistral, 89 kilometr uzunluğunda qəsəbə daxili su xətləri quraşdırılıb. 2600-dən çox evə birləşmə verilib. 6 qəsəbənin hər birində tutumu 100 kubmetr olan su anbarı nasosxana inşa edilib. 18 ədəd nasos və 6 ədəd transformator quraşdırılaraq bütün abonentlər sayğacla təmin olunub. Zümrüd Tahirqızı, Aytən Əhmədova, ATV Xəbər.